dilə iki dənə xəstə adam bir palatada yatır. Və ikisi də şil olurlar. Tərəfənə bilmirlər. Fərq onda olur ki, xəstələrin biri pəncərə tərəfdə yatırmış. Obisi xəstə isə qapı qapıya yaxın. Və pəncərə tərəfdə yatan xəstə bilirdi ki, qapiya qapı qapı tərəfdə yatan xəstədə çox böyük depressiya var. Və Hərəsinin bir cür xəstəliyi var idi. Deməli, həmişə pəncərə tərəfdə yatan adam küçədə olan hadisələri bu qapı tərəfdə olan adama danışırmış. Məsələn, deyirmiş ki, "Bu gün nə elə gözəl gün çıxıb bayırda. Və orada məsələn bir oğlanla bir qız gəzir. Bir az uzaqda deyir çaydı. Nə bilərəm, otuqda uşaqlar oynayır, müxtəlif cür söhbətlər edirmiş bu qapı tərəfdə yatana. Fə günlərin bir günü elə olur ki, pəncərə tərəfdə yatan ürəyindən sancı tutur və qapı tərəfdə yatana deyir ki, əlöv basyanondakı düyməyə tez həkimi çağır. Mənim vəziyyətim ağırdır, mən ölə bilərəm. Və gecə qutarır, səhər açılır. Sanitar otağa girəndə görür ki, pəncərə tərəfdə yatan adam ölüb dir vaxtındadır ki kömək olsaydı bu ölməzd idi. Qapı tərəfdə yatanın isə həmişə arzusu olub ki bu bircə ölsəydi ya bunu çıxartsaydılar mən pəncərə tərəfdə yatardım və o şeyləri özüm görərdim. Və tez sanitara deyir ki onun yerinə qoyun mən. Elə o dayı öldü indi kimisə götürəsən deyir buyur istəsən bura səni köçürdürəm. Deyir hə bura köçürdün. Götürürlər, götürürlər ıı, bu qapı tərəfdə yatanı, ötürürlər pəncərə tərəfə. Birdən baxır görür ki, bir dənə divardı. Pəncərənə o tərəfində. Və sanitara gedir deyir ki, bu bu divarın heç çəkdiz bura. Cir ilə orada həmişə divar olub. "Deyir axı burada yatan mənə deyirdi ki, çay belə, nə bilməm günəş belə, ot belə, cavanlar belə gəzir. Bu nədir?" deyir. O bilirdi ki, sənin depressiyonun var. Səni depressiyadan çıxartmaq üçün müxtəlif cür fikirlərə düşürdü o. Keçənin həyatı xilas eləs. Və sonra öldü. Onu öldürdü ki? Onu öldürdü ki onun yerinə.